Çox gözəl, əvvəla bütövlükdə xalqımızı təbrik edirəm. Xalqımızın hüquqları uğrunda yorulmadan mübarizə aparan, mərdliklə, şücayətlə mübarizə aparan Xədicə xanım nəhayət azadlığa çıxır. Onun hüquqlarını müdafiə edən hər kəsə təşəkkür eləmək istəyirəm. Əlbəttə bilirdik ki, Xədicə xanım bu qisasçılıq zəminində verilmiş cəzanı axıra qədər çəkməyəcək. Amma bu gün mü olacaq, yoxsa bir az sonra olacaq, onu dəqiq bilmirdik. Xədicə əvvəldən orada oturmamalıdır. Yəni, şükür Allaha ki, bu gün o yəni, düzgünlük gəldi, çatdı. Yəni, çox sağ olun. Mən də hamısına çox sağ ol deyirəm. Başlamış yəni vəkillərdən və bütün xalqa, hansı kim onun yəni onun üçün vuruşub, işləyib, onlara hamısına təşəkkür edirəm. Hamısına mənim çox sağ olumu yetirsinlər. Məhkəmə bizim üçün gözlənilməz oldu. Təbii ki, biz gözləmirdik ki, Xədicə İsmayılova azadlığa buraxılar. Yəni, həqiqətən də şok olduq. Yəni, bu onu göstərir ki, ölkə nisbətən düzəlməyə doğru gedir. Yəni, inşallah tam demokratik bir ölkədə yaşayarıq. İnşallah. Yəni, Xədicə xanım azadlıqda olmasını sevinirəm və o anlamda hesab edirəm ki, mütərəqqə hadisədir. Xədicə azadlıqda olmalıdır. Xədicə o adamlardandır ki, həbsdə də azadlıqdadır, azadlıqda da qəhrəmanımızdır. Ona görə qəhrəmanlar çöldə olmalıdır. Qəhrəmanımızı indi qarşılamağa gedəcəyik.